Əməkdar incəsənət xadimi Ülviyə Kərimova Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin nəzdində fəaliyyət göstərən Mədəniyyət Telekanalına direktor təyin olunub. Bununla bağlı Qapalı Səhmdar Cəmiyyətinin sədri Rövşən Məmmədov əmr imzalayıb. Qeyd edək ki, daha çox Ülviyə Könül imzası ilə tanınan əməkdar artist 2019-cu ilin oktyabrından indiyənə qədər ASTV-nin baş rejissoru vəzifəsində çalışıb. Mədəniyyət telekanalına isə 2020-ci ilin dekabr ayına qədər əməkdar artist Ramil Qasımov rəhbərliyə edib. O, Mədəniyyət naziri Anar Kərimovun əmri ilə Heydər Əliyev Sarayının direktor vəzifəsinə təyin edilib.